Nadim Arslanbekov degan bergan Data o'quv markazida web dasturlashimda o'qib yotaman. Beraganim hali endi 2 hafta bo'ldi. 2 hafta davomida yaxshi narsalarni o'rgandik. Men o'zim o'ylagandan ham ko'proq narsalarni yaxshi taraflama o'rgatib turdilar. Men yaxshi motivatsiya berib turdilar. IT temasini men avval o'zim o'ylagan vaqtimda qiyin deb o'ylardim. Gelip görsem, şimdi kime ne çek? Ben özüm kızıkışım boğanı için bana asan tüyüldü. Örgense bu oladı. Şimdi kıyın derse doğru, her bir derse özüne kıyın yolu, asan yolu var. Ben için, bilmedim, asan. İki hafta eldin, ben bu tema girip gemesinde eldin ki hayatımda bulup durgan dersele bilen, iki haftadan kıyın bulup durgan dersele arasında yakışı motivasyon, özgürlüğü zor bulup tuttu. Şimdi bundan bir anlam, Allah halası yaxşı tərəfə özgərədi də boylayamam. Əldən hərəkət etsə boladı. Qula qalasa indi mən IT teması boyunca toxtanmam. Həm bax əldən hərəkət etəmən. Bizən Özbekistanda IT teması indi rivajlanıb gəlir. Taza-taza yaş bizərə oxşan proqramistlər IT teması ilə şüxanadı Allah bir anında tələb etələdi. Qula qalasa IT teması boyunca mən əldən oxuqan maqsadlarım Özbekistan'a investisiya girizish, şu yönalış boyunca çet dövlətə getirmemiş, şu Özbekistan'ın içində durup, Özbekistan'dan güçlü kampanyalarını yola koyuş. Ahmet temasına gələdən bulsak, Ahmet'e iş anama. Lekin, kuru Ahmet'im gəsə də işsiz etmə oturuşam xata, güçlürak, callırak hərəkət etdilsə, anşunda Ahmet'im gələdi, Hər bir nəsə irisə boladı. Hərəkət etməyim durub, Ahmetim qaçan gələdəkən də oturuşam xata. Məsələn, yalnız kameralarla oturubmam, başqaca bir həyəcan bu tutdu. Ləkin, hərəkət etib durub, orta yolda şu nərsən taşa geçişdən qorqamam. Pastiyyəni, bir maqsad tutduq mu, şunda geçiş gərək. Məsələn, əvvəl qılğan işlərində qılamanda yəmən, ləkin çalaka gitgən illərəm boğan, qılamanda tutub qılınmağan illərəm boğan. Ləkin, toxtab bu midir? Fakat əldənə hərəkət etsə, motivasiya bənə hərəkət etsə, həm məsələn, erişsə bu oladır.